Telesere gedir zaman, gözlerini kapayır insan. Yeri göğü yaradansa, hayat veren, nefes veren, bes verince alırsan neden? Fəqət rəhm eylə bizə yaradan, yalvarıram, yalvarıram. Qoy müharibələrə son qoyulsun. Qoy toplar, tüfənglər səslənməsin bir daha. Amin. Qoy bir daha bizim balalarımız, gələcək nəslimiz heç bir zaman top, tüfəng, müharibə səsi eşitməsinlər. Amin. Yer üzündə hər zaman sülh olsun, əminamanlıq olsun. Bu mahnı böyük bəstəkar, böyük piyanoçu Rafiq Babayev qətlə yetirilən gecə ərsəyə gəlib, dünyaya gəlib və onlarla azərbaycanlı qardaşlarımız, bacılarımız, uşaqlarımız mənfur düşmən tərəfindən qətlə yetirdiyi zaman, yəni bu mahnı ərsəyə gəlib, bu bir xitab, bir müraciətdir. Bütün dünya xalqlarına, nəinki Azərbaycan xalqına. Və istərdim ki, ilkin sənin səsini Səs Azərbaycan, The Voice Azərbaycan müsabiqəsi vasitəsilə bütün dünya eşitsin. Təşəkkür edirəm. Və öz doğmalığımızı, öz etnik, milli minital dəyərlərimizi digər xalqlara biz hər zaman qorxa-qorxa çatdırmışıq. Hələ Sovet dövründən
öz Novruz bayramımızı gizli saxlayaraq öz aramızda, öz xalqımızın arasında qeyd eləmişik. O bayramı qeyd edən insanlar cəzalandırılıblar. Öz milli dəyərlərimizi arşın mal alan o olmasın bu olsun kino filmlərində üstü örtülü şəkildə biz hər zaman bütün sovet xalqlarına nümayiş etdirmişik və bu gün də sənin də mahnında üstü örtülü azan səsi gəldi. Yəni sözsüz, filansız azan səsi gəldi və qoy Tanrı köməyimiz olsun, bütün xalqımızın köməyi olsun inşallah. Amin. Musiqisi və sözləri İlqar Xəyal. Bəlkə mən... Sizi alqışlayırıq İlqar müəllim. Çox sağ olun. Bu möhtəşəm əsər üçün. Möhtəşəm ifası ilkindən gəldi. Əlbəttə ki. Və mən istəyirəm ki, bu günləri bütün Azərbaycan sənin bu çağrı səsini eşitsin. Ümidvaram ki, yəni sənə dəyər verən, səni sevən, sənin səsini sevən türk ürpədici, ürəklərə yatan, o yumşaq, məlahətli səsinə mütləq əminəm, ümidvaram ki, xalqımız dəyər verəcək. Sənə bravo. Sayənizdə. Təşəkkürlər ustadlarım, minnətdarım hər birinizə. Var olun. Həmişə yaşayın, biz də sizdən öyrənək. Çox sağ olun.